Ne təyin etdi indi ilkinin zərbə endirməsinə icazə verir. İlkin topa yaxınlaşır, qapıya zərbə endirir və top qapıdan keçir. İlkin Bayramov sabahın ikinci qolunu vurur. Bəlkə də qapıçı Yusif ilkin oradan zərbə endirəcəyinə inanmırdı, amma ilkin topu ustalıqla qapının düz doqquzluğuna göndərdi. Qolun təkrarını bir daha izləsək çox gözəl olar. İlkin Bayramov topa yaxınlaşır. Ustalıqla indirdi. Emin Mahmudovdan alışmışıq bu cür qollar görməyə. Bu dəfə isə U12 liqasında bu cür möhtəşəm